Ukraynanın Lvov şəhərindən 45 kilometr məsafədə Ukrayna-Polşa sərhəddində yerləşən hərbi aerodrom vurulub. Məlumata görə NATO bazası kimi istifadə edilən aerodroma 30 avia zərbə endirilib. Xarici təlimçilərin də olduğu iddia edilən ərazidə 9 nəfər ölüb, 57 nəfər isə yaralanıb. Raketin mənbəyi isə Rusiya işğalçı ordusunun yerləşdiyi Moldavadakı separatçı bölgə olan Dnestriyandır.